Salam, Ərraddan xeyirli olsun. Masazırda 3 otaqlı, tam əşyalı, sənədləri qaydasında olan həyət evi satışdadır. Ev təmirli vəziyyətdədir. 4 bir tərəfi qoşadaşla tikilibdir. Sənəd qeyd etdiyim kimi qaydasındadır və evin, yəni göründüyü kimi yan tərəfinə keçməyə yer var. Kommunal xətlərin hər biri çəkilib, kombi aparatı var, kombi sistem hər bir otaqlarda çəkilibdir. Belə bir həyəti qalıbdır ki, həyətin iki maşını rahatlıqla yerləşir. Sayğacların hər biri qoyulubdur. Və evi, onu qeyd edim ki, əşyalı vəziyyətdə satılır. Evin içində yəni tam bir əşyası var. Mətbəx mebelləri, hər bir şey var. İndi evin içərisində çəkib göstərəcəm. Və traf xətti də göründüyü kimi, bax, həyət boyu, bax, beləsinə traf xətti çəkilir ki, yağış suları axıb getmək üçün. İndi isə, bax, bura pilləkənlə qalxdıq, ablisovka daş düzülübdür. Və bax, belə bir geniş qapının ağzında yer saxlanılıbdır ki, elə burada da balkon kimi, yəni belə istifadə etmək olar. Evə daxil olduqda belə bir geniş dəhlizi, göründüyü kimi çox gözəl təmir olunub və keyfiyyətdə də qapılar qoyulubdur, döşəməsi taxtadır. Burada sol tərəfdə zal otağı yerləşir, yəni evin içində gördüyünüz hər bir əşyə hamısı qalır. Nə əşyalar görünürsə, kondisioner də var, televizori, kombi aparatı var, mətbəx mebeli var, hər bir şey. Bu evin başlanğıc qiyməti 85 min manatla satışa çıxıbdır. Tam bütün əşyaları ilə birlikdə. Bura isə yataq otağı. Evin, yəni bax, bu pəncərəsi də öz həyətinə baxır, evin yan tərəfinə baxır. Sənəddə qeyd etdiyim kimi qaydasındadır. Notarial qaydada alqı satqıya gediləcəkdir. Burası üçüncü bir otağı. Göründüyü kimi ev təmirlidir. Əşyalar da yenidir, istifadə olunmuyub. Yəni evdə bir gün olsun belə yaşayış olmayıbdır. Ev sahibi kvartirant vermək fikrindəydi, yanda fikrindən daşınıb indi isə satır. Qapılar da göründüyü kimi, bax belə bir taxta, təmiz qapılardır, çox keyfiyyətli bir qapılardır. Döşəməsi taxta, kombi aparatı, sistemi, hər bir şey. Bax bura isə mətbəx mebeli, mətbəxi. Mətbəx mebeli də yenidir. Görünən hər bir əşya, paltaryan maşında, xaladenikdə hər biri qalır. Xaladenikdə göstərim ki, bax. Yəni, tam şəkildə göstərirəm ki, yəni, əşyaları ilə satıldığı üçün hər birinə yəni, diqqətlə baxılsın. Televizor üçün də şıx xətti mətbəxdə də çəkilib. Və sonuncu göstərəcəyim yer isə hamam otağı. Göründüyü kimi etlaq kafiyyəli, aksuallar var, geniş bir hamam otağı var. Bu ev haqqında əlavə məlumat almaq istəyənlər aşağıda ekranda göstərilən nömrə ilə əlaqə saxlayıb, daha ətraflı məlumat əldə edə bilərlər. Hər kim alırsa, Allah xeyrini versin.